yol gözəli sağlamaq xidmətləri ilə müştərilərini hər zaman məmnun etmişdir. Nərs personal hər zaman dəyərli müştərinin xidmətindədir. Burada sağlamı xidməti və müəssir xidməti ilə hər zaman öndə olmuşdur. Öz gözəliyini, sağlam, gözəlik sağlamına intibar edəmlərsiniz. Xidmətlər, manikür, pedikür, saç düzünü də kəsir. Hər məkmətlər, xidmətlərlə saxlara bilir. Saç və üz üçün məkmətlərsiniz. Salonumuzda xarşdırmaq, qaynaq, gəlin bəzəkləri, yəni yüksək keyfiyyət, minimum qiymət əhaliyyə xidmət edəcək. Biz inşallah yeni açılmışıq, bizim salonumuzun açılışıq. Şəhərimizin bu ətrafda yerləşən sakinlərin hər birini dəvət edirəm. Gəlsinlər xidmətlərimizdən yararlansınlar. Mən yeganə salonumuzun administratoru, beauty salon. Salonumuz yeni açılıb, bütün istifadədədir. Bizim endirimlərimiz olacaq, aksiyalarımız olacaq. 14 fevral üçün aksiyalarımız olacaq. Bir də təzə açıldığımız üçün fevral ayının 1-dən mart ayının 1-nə qədər 20% endirimlərimiz olacaq. Buyurun, hər birinizi gözləyiriz. All of the sights are old, but the best keeps reviving.